İlk Avropa oyunlarının mənşəli Gülçiçəklə qarşılandı. Mənşəlin gəlməsi Ağsuda bayram apavası yaratdı. Kürdəmirdən sonra Ağsu şəhərinə gələn mənşəl böyük coşkuyla qarşılanıb. Böyükdən bacıya hər kəs yollarda mənşəl apalan idmançılara qarşılayıblar. Məşəl rayonun girişində qəbul olunduqdan sonra şəhərin mərkəzindəki Heydər Əliyev parkına gətirilib. Məşəlin keçdiyi küçələrdə sakinlər yollara axışaraq dəstəklərini nümayiş etdiriblər. Biz çox şadıq ki, bizim dövlətimiz, müstəqil Azərbaycan bir daha öz qonaqpərvərliyinin, öz sülhə, dostluğa, barışa olan sədaqətini bir daha təzahür etdirmək imkanı əldə edəcəkdir. Avropa oyunlarında bütün iştirakçılara ürəkdən uğurlar diləyirik. Çox sevinirik, çox qürurluyuq. Çünki bu günlər məşhər bizim torpağımızdadır, Ağsudadır. Sevincimizin həddi hüdudu yoxdur. Arzu edirik ki, davamlı olsun, uğurlu olsun. İdmançılarımız qalib gəlsin, hamısı bir nəfər kimi. Quraşdırılmış səhnədə rəmzi məşəl alovlandırılıb. Sonra 1-ci Avropa oyunlarının məşəlinin Atəşkəh məbədində alovlandırılması mərasiminin əks olunduğu video çarx nümayiş olunub. Tədbir konsert proqramı ilə davam etdirilib.